Bəzi qərb dövlətləri Qarabağ ətrafında sabitliyi pozmağa çalışır və regionda açıq şəkildə Rusiyaya qarşı mübarizə aparırlar. Bunu Kremlin sözçüsü Dmitri Peskov deyib. Haradasa yəqin ki 3-4-5 il əvvəl də belə bir mübarizə diplomatik maskalarla aparılırdı. İndi bu maskalar çoxdan atılıb və üzbəüz açıq şəkildə mübarizə aparılır. Doğrudan da bir sıra ölkələr hələ də Qarabağ ətrafında sabitliyi pozmağa çalışır. Nəticədə Azərbaycan tərəfi rəsmi şəkildə bəyan etdi ki, bu sayda dövlətlər bir tərəfli mövqe tutduqları üçün çətin ki, hər hansı vasitəçi roluna iddia edə bilərlər. Və təbii ki, belə bir tərəfli mövqe tutaraq nəyisə iddia etmək həm mümkün deyil, həm də yersizdir, Kreml nümayəndəsi bildirib.